Salam dəyərli izləyicilər. Bu gün sizi Binə qəsəbəsi Fazıl Şadlıq Sarayının tam yaxınlığında 3 sotun içində 4 otaq, 110 kvadratlıq şəxsi tikili evimizin çəkilişinə gəlmişik. Bura evimizin qonaq otağıdır. 10-un 4-ə. Kurqabı cüt daşdır, ətrafına keçid etmək mümkündür. Belə geniş koridor sistemlidir. Sağda ölçüsü çox geniş birinci yataq otağımızdır. Burada evimizin İkinci yataq otağı, detski otaq. Burada evimizin üçüncü yataq otağıdır. Evimizin içində də sanitar sanuzel qovşağı var. Çölündədir. Burada da evimizin mətbəx hissəsidir. Mətbəx mebelinə kimi tam hazır. Bu da evimizin çöldən görünüşü. Evimiz 3 sotun içində tikilib. 8 daş kürsüdən ibarətdir. Evimizin çölündən də içindən də pləkan qoyulub. Belə bir bağ bağçası da var. Çölündə də sanitar sanuzel qovşağı evin içindədir. Ətrafına da keçid etməyə mümkündür.